Qışı qarsız, şaxtasız təsəvvür etmək mümkün deyil. Həm yerli, həm də xarici turistlərin bu fəsildə ən çox üst tutduğu məkanlar isə təbii ki, yay-qış turizm kompleksləridir. Xüsusilə xizək sürməyi sevən turistlər üçün ölkədə 3 məkandan biri Şahdağ turizm mərkəzidir. Şahdağ istirahat mərkəzində qış mövsümünü sevən yerli və xarici turistlər üçün hər cür şərait yaradılıb. Şahdağ Turizm Mərkəzinin xizək sürmək üçün əlverişli yerlərindən biri dəniz səviyyəsindən 1435, ikincisi 2525 metr yüksəkdədir. Bu, mərkəzi adrenalin sevənlərin sevimli yerinə çevirir. Biz Dubai'dan gelmişik. Artık 9 gündür Azerbaycan'dayız. Son 4 gün ise Şahdağı gezmeye gelmişik. Hava da çok güzeldi. İstirahatımız da səmərəli geçir. Təbiətiniz ise esrarengizdir. Amazing experience. My name is Sam and I'm also from Philippines. Buranı çok beğendim. Kanatla gezmek xüsusi zövq verir. Hava da istirahat için elverişlidir. Ümumilikdə kompleks ölkənin qış turizminin inkişafında əhəmiyyətli rol oynayır. Kompleksin ərazisində atraksiyonlar, xizək dağçılıq mərkəzi ilə yanaşı həm də 5 otel, kafe və restoran. Uşaqlar üçün əyləncə mərkəzi 3 məkanda tibb məntəqəsi fəaliyyət göstərir. Bu il 5700 metr uzunluğunda artıq bir xizək enişi əlavə olunub və ümumilikdə 30 kilometr Şahdağ Turizm Mərkəzinin xizək enişləri mövcuddur. Şahdağ Turizm Mərkəzində 17 kanat yolu fəaliyyət göstərir və 27 xizək enişi fəaliyyət göstərir. Mərkəzin xizək enişlərində xilasedici briqada var. Xilasedicilər xüsusi avadanlıqlarla təmin olunub. Həmin rabitə avadanlıqları hadisə baş verən məkanlara xilasedicilərin daha tez çatmasını təmin edir. Mərkəzdə ümumilikdə 37 xilasedici fəaliyyət göstərir. Mən artıq ikinci dəfədə Azərbaycandayam. Bu dəfə ailəmi də gətirmişəm. Dekabrın 22-sinə kimi buradayıq. Gözəl məkanlarınız, əla yeməkləriniz var. İstirahat məkanı da ailəvi istirahat üçün mükəmməldir. Qızımla istirahətə gəlmişəm. Buranın təbiəti və havası çox gözəldir. Əla vaxt keçiririk. 5 gündür ki, Şahdağdayıq. Qızım o qədər bəyənib ki, bundan sonra hər il gəlməyi planlaşdırırıq. Buranın gözəlliyi ona ibarət ki, buranın havası çox gözəldir, çox təmizdir, çox safdır. Qış turizminin start götürməsi ilə bağlı Şahdağ Turizm Mərkəzində media tur da təşkil edilib. Kütləvi informasiya vasitələrinin nümayəndələrinə Azərbaycanda qış turizmi növlərinin və məhsullarının təşviqi, insanların turizmin bu sahəsinə marağının artılması ilə bağlı ətraflı məlumatlar verilib. Azərbaycanda qış turizminin inkişafı, burada hansı addımlar atılır, hansı məhsullar turistlər üçün təqdim olunur, hansı xizək kurortları Azərbaycanda mövcuddur və xizək kurortları ilə də yanaşı, hansı məhsulları digər qış mövsümündə turistləri cəlb edə biləcək məhsulları və şəhərləri, regionları, məskanları təqdim edə bilərik. Daha sonra da 2023-cü ildə turist axınının artırılması üçün və Azərbaycanın qış mövsümündə daha çox tanınması üçün hansı tədbirləri planlaşdırırıq, onların da məlumatını verdik. Adətən qış turizmi Azərbaycanda dekabrdan başlayaraq mart ayına qədər davam edir. Ancaq mərkəzin əldə etdiyi texniki imkanlar bu zamanı aprel ayına qədər uzatmağa imkan verir. Niftullah Məmmədli, Allahverdi Məmmədov, ATV Xəbər.